Yol qəza hadisəsi bugün saat 12 radələrində Ələt-Astara magistral yolunun 214-cü kilometrliyində Lənkəran rayonunun Bürcəli qəsəbəsindən keçən hissəsində qeydə alınıb. Bürcəli qəsəbə sakini 30 yaşlı Elbrus Maliyevin idarə etdiyi VAZ-2106 markalı maşın Astara rayon sakini 24 yaşlı Zaur Rızayevin idarə etdiyi eyni markalı avtomobillə toqquşub. 2 ilə qədər çıxıb, oradan avqoma gəl girib bu yolla, bu da qaçırdı, gəl burada çıxırdı, bu maşın. Böyle gözləyəcək, gəl, gözləmiyor. Hadisə nəticəsində hər iki maşın yararsız hala düşüb. Həmçinin sürücü Elbrus Maliyev və idarə etdiyi avtomobildəki ailə üzvləri, həyat yoldaşı, gəlini və nəvəsi ciddi bədən xəsarətləri alıblar. Yaralılar Lənkəran rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. İlkin ehtimala görə qəzanın baş verməsinə səbəb kimi avtomobillərdən birinin ötmə əməliyyatını düzgün yerinə yetirməməsi göstərilir. Qəzanın dəqiq baş vermə səbəbi isə təyin olunan avtoekspertizanın rəyindən sonra məlum olacaq. Faktla bağlı araşdırma aparılır. Məhəmməd Rzayev, Elviz Nəsirli, Lənkəran.